nə vaxta sən qalacaq burada? Siz burada dursanız da, qardaşım çəkir. Salam əleyküm. Biz nə vaxta sən qalacaq burada? Nə vaxt? Biz də yuxarıdan əmr gəlir. Əmr nə vaxt gəlir? Bizi bir saatda götürmüşdülər. O 6-7 saatı biz burada yox. Xeyr, nə vaxt bizə böyüklər deyəcək ki, yuxarıdan tapşırıq gəlsin ki, bunları buraxın. Yaxşı, bura bir dənə dispenser qoyun, camaat su içsin, susuzluq. Heç nə verilmir bizə. Nə söz verilir bizə deyin, danışın. Ya yox. Heç nə verilmir bizə. Su verir, su verir, suyu gör. Yenə deyirəm, gəlin aşağıda yenə fəaliyyət alırlar. Sizi tək-tək yerləşdirək rahat. Lazımdır tək-tək. Hamımız biz burada qalmışıq. Millət baxın, bizi astarada kömürlükdən çıxmışıq. Kömürlükdən çıxmışıq. İrandan gəlirik. Adını qoyublar ki, biz müayənədən keçməliyik, amma müayənədən keçməyə heç bir şərait yoxdur. Adi kravatların üstündə pastel yoxdur. Heç bir gigiyenik qanunlara əməl olunmur. Adi bir sabun, su, heç nə yoxdur. Baxın. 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 Koronavirusla mübarizə aparılır. Amma heç bir adi qaydalara əməl olunmur. Adi gigiyenik qaydalara əməl olunmur. Baxın. Baxın, nə su var, nə bir şey var. Adi sabun yoxdur. Heç bir şey yoxdur. Camada hamısını yığıblar, saxlayıblar buradakı sizi aparacaq Cəlləbada müayinə. Bilinmə nə var. Burada xəstəsi var. Əməliyyatdan çıxıb gələni var. Heç bir palatasında heç nə yoxdur. Buranın üçün olmasa işıq yanır. Şükür. Kimə də müraciət edirik, deyir, gözlüyün biz bilmirik. Bizə də deyiblər ki, sizi göndərəcək. Bilin, baxın, baxın, bu da onun otaqları. Otaqlara baxın. Xanım, bizi niyə bıraxmışsınız? Bizi müayənə niyə bıraxmırsınız müayənə olaq? Adi sabun yoxdur. Adi sabun yoxdur. Rakına su yoxdur. Burada sabun var. Necə? Hani sabun var? Heç bir palatada sabun yoxdur. Adi döşəyin üstündə heç bir şey yoxdur. Ya bizi göndər müayənə, ya da bıraxın çağ gedə evimizə, işimizə. Pastel yoxdur ki, gəlin uzana hamilə. Ya bizi göndərin, çağ gedə evimizə, işimizə, ya da şey...